Ümumilikdə vəziyyət qarışıqdır. Çünki bir tərəfdə sülh danışıqları var, digər tərəfdə Ermənistanda ciddi etirazlar Nikol Paşinyan hökumətinə, hakimiyyətinə qarşı. Digər tərəfdə isə biz Ermənistan tərəfinin Azərbaycan ordusunun mövqelərini ateşə tutduğu ilə bağlı xəbərləri tamaşaçıların diqqətinə çatdırırıq. Mütəmadi olaraq bu üç fərqli istiqamətli proseslər davam eləyir. Hansı nəticəni çıxarmaq olar və niyə yenə də təxribatlara əl atırlar? Siz dediniz, yəni vəziyyəti qarışdırmalar var ki, vəziyyət qarışır. Və biz bilirik, bugün Ermənistanda gedən prosesləri izləyirik. Yəni, artıq demək olar ki, 2 həftəyə yaxın orada qarşı durma var. Orada da gündəlik mitinglər keçirilir. Və əlbəttə, müxalif qüvvələr, revanşist qüvvələr xarici dəstək alaraq həm maliyyə, həm digər formada məhz Paşinyanı devirmək və yenə də vəziyyəti, danışıqlar və s. bunların sual işarəsi altında saxlamaq niyyətində olan xarici qüvvələrin sifarişini yerinə yetirməyini biz indi bu saat görürük. Mən sizə deyirəm, əgər bu tarixə baxsaq, Petrosyan da bir vaxtı müəyyən bir şəkildə Qarabağla bağlı məsələni belə deyək ki, sülh yoluna qoymaq üçün addımlar atırdı və müəyyən bir belə deyək ki, bu regionda sülhün bərqərar edilməsi üçün təkliflər də verirdi və bunu görən həmən o müxalif və digər belə deyək qüvvələr Petrosyanı devirdilər və demək olar ki, Petrosyan o vəzifəsindən imtina etdi. İndi bu saat Paşinyan devrində əlbəttə Paşinyan məhz erməni xalqın gələcəyini düşünərək sülhə addım atmağını biz görürük və mən deyərdim ki, həm demilitasiya, həm demarkasiya məsələsində Paşinyanın mövqeyini biz bilirik, həm sülh müqaviləsinin bağlanmasında belə deyək fikirlərini biz bilirik və biz bunu müsbət dəyərləndiririk. Ona görə ki, mən düşünürəm ki, əgər bu müxalif qüvvələrə dəstək xaricdən olmasaydı, bəlkə də biz artıq sülh müqaviləsini bağlanmış olardı. Və hiss olunur ki, bəli, Paşinyanın nüfuzu məqlub olmuş Ermənistanın belə deyək, ali başkomandanı kimi əlbəttə o nüfuzunu itirib. Ancaq ki, hər halda seçkilərdən sonra da biz görürük ki, məhz Paşinyana hələ də xalq tərəfindən dəstək var. O ki, qaldı Ermənistanın daxilində olan proseslər əlbəttə sərhəddən yan keçə bilməz və təbii ki, bilirik ki, hələ daim olaraq məhz sərhəddə daha çox Kəlbəcər istiqamətində ateşkəsin pozulması və sərhəddə müəyyən bir belə deyək, təxribatların törədilməsini biz görürük. Burada bir neçə səbəb var. Bir səbəb də ondan ibarətdir ki, Kəlbəcərdə mövqeylər biri-birindən aralıdır və əlbəttə ateşkəsi pozsa da qarşı tərəf bilir ki, Azərbaycan tərəfi əməliyyat şəraitinə nəzarət edir və yetərli qədər orada adekvat cavab verərək ateş mövqeylərini sustura bilir. Ona görə o məsafə biraz aralı olduğundan daha çox məhz orada ateşkəsi pozmaq təxribatla təxribata əl ataraq vəziyyəti gərgin saxlamaq niyyətində, həm də ki, müəyyən bir şəkildə təhlükəsizliyi də, yəni itkilərin bu istiqamətdə az olacağı düşünərək, məhz bu məsafə müəyyən bir şəkildə bu istiqamətdə daha çox ateşkəsin pozulmasını belə deyək, müşahidə edirik biz. Digər səbəblər də var, ancaq düşünürük ki, bu səbəb də hərbi cəhətdən yəni qiymətləndirmək olar. Siz nə düşünürsünüz bu barədə? Bu, həmin ərazidə xidmət edən erməni hərbçilərin verdiyi qərardır, yoxsa paytaxt İrəvandan gələn qərardır ki, əmirdir ki, ateşkəs pozulmalıdır. Ümumiyyətlə, bu hakimiyyətlə hərbi komandanlıq arasında koordinasiyadan danışsaq, təbii ki, Ermənistanı burada
dan müzakirə edirik. Ortaya hansı fikirlər çıxa bilər? Gəl biz belə danışaqdır. Yəni biz bilirik hal-hazırda hərbi belə deyək, hərbi qurumların daha çox və seçkilər zamanı da gördük. Daha çox radikal Qarabağ klanını dəstəkləyən belə deyək, heyət yetərli qədərdir. Düzdür. Paşinyan birinci şəxsi, ikinci şəxsi dəyişməklə yerdə olan digər komandirləri bu qısaca zamanda hamısını dəyişə bilməz və onun hələ bir kadr potensialı da yoxdur. Və əgər görsək ki, bugün Ermənistanın özündə mərkəz söz sahibi deyil, heç mərkəzi, belə deyək, paytaxtın özündə əgər bu qarşı durmanın və yaxud bu müxalif qüvvələrin apardığı aksiyanı güclə, belə deyək, ala bilirsə və yaxud yenə də o başlayır. Bu onu göstərir ki, deməli, mərkəz biz dediyimiz qaydada söz sahibi deyil və söz sahibi olmadığından əlbəttə bütün prosesləri belə deyək, nəzarətdə saxlaya bilmir. Düşünmürəm ki, Paşinyan hakimiyyəti sizin sözünüzlə desək mərkəzə, əgər biz bunu nəzərə alsaq, bunu düşünürsünüzsə, Paşinyan hakimiyyəti bu əmri verir, düşünmürəm. Düşünürəm ki, bu müəyyən bir şəkildə vəziyyəti yaradan müxalif qüvvələrə xidmət edən hərbi dairələr tərəfindən idarə olunur və əlbəttə mərkəzə də ola bilsin ki, düzgün məlumat verilmir. Hər halda bu məlumat daha çox o formada verilir ki, güya ateşkəsi Azərbaycan tərəfi pozur və biz sadəcə cavab ateşə açırıq. Yəni, bu daha çox səslənir erməni tərəfindən. Ona görə də düşünürəm ki, bu ateşkəsin pozulması heç də Paşinyan hakimiyyəti tərəfindən gələn əmrin əsasında deyil.